Şəki şəhər rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən müvafiq tədbirlərlə yol hərəkəti qaydalarını müxtəlif üsullarla davamlı şəkildə pozaraq piyadalara və digər hərəkət iştirakçılarına ciddi təhlükə yaradan əhalinin dinçliyini nümayişkaranə şəkildə pozan sürücülər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə şəhər sakini Süleyman Zəkəriyayev idarə etdiyi VAZ-2104 markalı avtomobillə yol hərəkəti qaydalarını kobud şəkildə pozaraq avtoxuliqanlıq hərəkətləri edib. İntizamsızlık edən həmin sürücü Şəki şəhər rayon polis şöbəsinə gətirilib və barəsində tərtib olunan inzibati protokola baxılması üçün rayon məhkəməsinə göndərilib. Məhkəmənin də qərarı ilə o nəqliyyat vasitələrini idarə etmə hüququ 1 il müddətində məhdudlaşdırılmaqla 500 manat məbləğində cərimə edilib.